Axşamınız xeyir. Novruz bayramı ilə əlaqədar olaraq verilişimiz bir həftə istirahətdə olsa da, bu həftənin çərşənbə axşamı yenidən sizlərin görüşünüzə gələ bildik. Studiyada Azad Rəfidir və bu dəfə də bu verilişimizdə də ölkə futbolunda baş verənlərdən xəbərdar ola biləcəksiniz. Premier Liqada 26-cı-25-ci turun oyunları keçirildisə, ötən həftə sonu 1-ci divizyonda 22-ci turun görüşləri baş tutdu və verilişimizin irəliləyən dəqiqələrində siz bu haqda məlumat ala biləcəksiniz və bu gün də Kəpəz futbol klubunun qonağı var. İndi mən həmin qonağı sizə təqdim etmək istərdim. Bugünkü verilişimizin qonağı veteran futbolçu Vüqar Salmanovdur. Vüqar, mənim verilişimizə xoş gəlmisiniz. Çox sağ olun, minnətdarım. Axşamınız xeyir olsun, əziz tamaşaçılar, futbol sevərlər. Vüqar, mənim, əvvəl gəlin, ənənəni pozmayaq, Premier Liqada qeydə alınan nəticələrə nəzər salaq. 25-ci turda hansı hesablar qeydə alınıb və ondan sonra tur haqqında qısaca olaraq sizin fikirlərinizi öyrənəcək. Beləliklə, tur 25-ci tur 2 günə bölünmüşdü, martın 24-ünə və 25-i tarixlərinə. 24 martda baş tutan oyunların nəticələri belə oldu. Qəbələ Inter 2-1, Neftçi Xəzər Lənkəran 1-1, Azal Kəpəz 2-0, Bakı Qarabağ 1-2. Turun digər 2 oyunu isə 25 martda baş tutdu. İkinci altılıq oyunları idi bunlar. Sumqayıt Simurq 1-2, Turan Rəvan 2-1. Artıq Premier Liqada, belə deyək, final mərhələsində çətin mərhələ başlayıb, çətin turlardır və istər ikinci altıqda olan komandalar əgər 7-ci yeri və düşmə zonasını tərk etmək uğrunda mübarizə aparırlarsa da, ilk altılıqda olan komandalar təbii ki, mükafatlar uğrunda mübarizə aparırlar. Ümumiyyətlə, 25-ci tur sizə görə hansı hadisəyə və hansı nəticə ilə yadda qaldı? Azıq müəllim, bu futbolda mən ən çox izlədiyim efir vasitəsi izləyirdim. Neftçi ilə Lənkəran oyuna çox gözəl mənə təsir bağışladı, sevindirdi, gözəl futbol keçdi. Qəbələnin Interə qələbəsi, mən sözün düzü heç gözləmirdim. Mən gözləyirdim ki, Inter hardasa bir xal da olsa götürməli idi. Ən yaxşı oyunlar mən Qarabağda gözəl qələbə 2-1 hesabı ilə qalib gəldi. Neftçinin oyunu daha yadda qaldı. Hər halda, yəni çempionatımızın iki ən böyük klubu bəli, və ən Neftçi komandası bir balaca nə səhv özlərində oldu ki, 11 metrlə zərbəni vura bilmədilər. Yəqin ki, vursaydılar, mən belə başa düşəm ki, rahat nəfəs ala bilərdilər ki, çempionluq elə bunlardaydı. Bu hələ qabaqda 5-6 tur var. Yadda qalan oyunlarda Neftçi ilə Lənkəran oyunu mənə çox yaxşı təsir bağışladı. Yaxşı oyun idi o. Biz bu oyun haqqında verilişimizin irəliləyən dəqiqələrində söhbət edəcəyik və verilişimizə hər dəfə Kəpəzin oyunu ilə başlayırıq. Kəpəz bu tur səfərdə oynuyurdu, Şıvalanda oynuyurdu və həmin oyunu izləyənlər arasında mən də vardım. Bayram günləri olduğu üçün Bakıdaydıq və həmin oyunda Kəpəz 2-0 hesabla bildiyiniz kimi məğlub oldu. İndi həmin oyunda vurulan qollar ekrana gəlir. Görüşdə əvvəlcə Nuqzar Kivirtiyə 59-cu dəqiqədə hesabı açdı. Sağ cinahdan edilən ötürmə zamanı Gürcüstanlı futbolçu fərqləndi. 72-ci dəqiqədə Kəpəz yenə sağ cinahdan təşkil olunan hücumdan sarsıldı və bu dəfə Georgi Bagiuhu adını tabloya yazdırdı. Ümumiyyətlə, bu oyun haqqında onu qeyd edəmək olar ki, görüş Kəpəzin belə deyək, üstünlüyü ilə başlamışdı və ilk hissədə Kəpəz artıq 4 dəfə hesabı aça bilərdi. Əvvəlcə Dimitri Parxaçov ən əlverişli şansı dəyərləndirə bilmədi və bundan sonra Pərvin Paşayev 3 dəfə zərbə mövqeyinə çıxdı və hər üçündə də zərbəsi qeyri-dəyə qalındı. Və bundan sonra Kəpəz 1-ci hissədə hesabda geri düşdükdən sonra da Yuri Famenkanın 2 dəfə 100%-li qol şansı vardı ki, həm hesabı bərabərləşdirə bilərdi əvvəlcə, həm də hesabda komandanı önə keçirə bilərdi, amma bundan yararlana bilmədi və son nəticədə Azal daha bir qol vurmaqla Kəpəz üzərində 2-0 hesablı qələbə qazandı. Bu oyunun nəticəsi haqqında Vüqar müəllim fikirləri necədir? Kəpəz komandası Azal komandasından oyunda bir çox futbol sevərlər, tamaşaçılar biz belə qərara gəlmiş inanırdıq ki, Kəpəz futbolçuları komandası nəsə bir xal götürməli idi. Çünki ardıcıl oyunlarda Kəpəz yaxşı oynamışdı. Bəli, bəli. Elə Qəbələyə qələbənin qələbəsi, Qəbələyə içki, bəli. Bu böyük nəticədir. Bəli, bəli. Azal komandasına 2-0 məqlubiyyət olmağına baxmayaraq Kəpəz komandasına biz yenə inanırıq. İndi sözün düzünü desək, tamaşaçılarımızı sevindirmədik.
komandamız. Mən inanıram ki, bundan sonra harcısa bir 5-6 tur qalıbdı, oyunlar qalıb qutarmağa. Komandamız belə oyunundan tamaşasını sevindirsə yaxşı olar. Baxma ki, azala uduzduq. İndi yəqin ki, sabah da kubok oyunlarıdır Nefsi ilə. Mən elə Kəpəz komandasına da qələbələr arzulayıram. Yəqin ki, komandamız bizi sevindirəcək. Ümumiyyətlə, Vüqar bəyim, bu il üçün Kəpəzin çıxışını necə qiymətləndirirsiniz? Yəni, komanda 3 baş məşqçi ilə işlədi. Hər halda məşqçi dəyişikliyi istər-istəməz komandanın çıxışına təsir edir. Və Fuad İsmailovun gəlişindən sonra da, yəni qış fasiləsindən sonra da komanda Bələkdə Türkiyədə təlim məşq toplanışı keçirdi. İlk dəfə idi ki, Kəpəzin tarixində belə bir şey olurdu. Və bundan sonra Kəpəz yəni çempionatda pis başlamadı. Interlə, Qarabağla minimal hesablı məğlubiyyətlər və ardıcıl gələn uğurlar. Yəni biz burada Simurqu məğlub elədik, Qəbələni məğlub elədik. Sonra Simurqdan orada xal alındı. Yəni bu Kəpəzin bu sərgilədiyi oyunlar və 3 baş məşqçili dəyişikliyini necə qiymətləndirirsiniz? Kəpəz komandasının məşqçiləri dəyişməyini mən belə qiymətləndirirəm ki, mən istərdim ki, bir komanda məşqçi komanda üzərində bir il, iki il ya da ki, məsəl üçün, çempionat qutarına qədər, məsəl üçün, məşqçi işləməlidir. İndi bunların öz aralarında deyə bilmərəm. Mən istəyərdim ki, məsəl üçün, bir məşqçi komandada işləyirsə də, heç olmasa bir, necə deyərlər, sezonun axırına qədər, belə deyək, sezonun axırına qədər işləməlidir ki, bir nəticə rezultatını bilək. 3 ay işləyəndən sonra, 3 aydan sonra mən gəlim, 3 aydan sonra siz gəlim, bu heç bilinmir. İndi bundan qabaq bir məşqçi gəlmişdi, Mirbağır İsayev idi. O da nəsə, o məşqçidə öldü, alınmadı. İndi bu da Fuad İsmailovdur, Fuad müəllimin, necə deyəlir, ona qələbələr, uğurlar arzulayır komandasına. Yəni, demək istəyirəm ki, komandada məşqçi dəyişikliyi axıra qədər olmalıdır. Tez-tez dəyişməyə mən biraz... Məşqçiyə şans vermək lazım ki, bir il ərzində. İndi Yunus Seynov gəlifdi Lənkirandadır, dünən uduzdu komanda, bir gün içi oynadı. Yunus komandana yaxşı məşqçidir, yox. Yəni, bir qabaqda turlar var, 3 tur, 5 tur, 6 tur. Əgər bu nəticə verə bilməsə, rezultatını verə bilməsə, onda tamaşaçı sözünü deyə bilər. Və biz ikinci altılığın daha bir oyunu ilə davam edirik verilişimizə. Tovuzda keçirilən Turan Rəvan görüşündə oyun ərzində baş verən ən maraqlı anlar indi ekrana gəlir, süreç şəklində. Başlanışda təşəbbüsə yələnən Bakılıların üstünlüyü rəqibin oyunda ilk təhlükəli vəziyyəti ərsəyə gətirməsi ilə yoxa çıxdı. Qampislan çərçivəyə indirdiyi zərbə dirəkdən döndü. Bu episod sanki Rəvan komandasının ön xəttə daha tutarlı şəkildə oynamağa sövq etdi. 15-ci dəqiqədə Ramazan Abbasovun ötürməsi ilə Nemanya Vidakoviç yaxın məsafədən qapıya düşməkdə çətinlik çəkdi. Qonaqların fəallığı tez-gec öz bəhrəsini verməli idi ki, belə də oldu. Aleksandr Qoloberiyaşvilinin qaydanı pozmasına hakim 11 metrlik nöqtəni göstərməklə reaksiya verdi. Topun arxasına keçən Tagin Novruzov isə soyadına uyğun bayram günlərində özünə və komandasına qol hədiyə etdi. Amma Bəhman Həsənovun yetirmələrinin sevinci uzun sürmədi. Künc zərbəsinin davamında Cavid Tağıyevin asmasını daha bir gənc futbolçu Azər Məmmədov başla tora sancdı. Bərabərlik qolu qəlbləri maçın fasilədən sonraki hissəsinə aktiv start verməyə həvəsləndirdi. Davud Kərimi zərbə mövqeyinə çıxan Georgi Beriyaşvilinin önündə aciz qaldı. Onun 73-cü dəqiqəsində Rəvan həm hesabı bərabərləşdirmək üçün gözəl fürsət yaxaladı, həm də azlıqda qaldı. Vidakoviçin zərbəsini dəf edən Nəzirovdan qaydan topa birinci dövrədə Turanın formasını geyinən Sergi Artuxun vuruşunda Qubu Beriyaşvili boş qapıya sipər oldu. Tagim Novruzov isə köbutluq edib qırmızı vərəq aldı. Turan komandasının baş məşqçisi Əsgər müəllimi təbrik edirəm qələbənin məsbəti ilə. Bilirsiniz ki, bugün bizim əsas 2 arxa müdafiəçilərimizin olmaması, bıraxdığımız qollardan da özünün bir üzə verdi. Normal oyun oldu, uşaqlar, futbolçularımız normal futbol oynadı. İmkanlarımız da oldu, futboldur. Qabağa bir neçə problemlərlə rastlaşası olduq. Yəni, Mühəmməd, Saşa, Qoberişvili, Ayxan, Aftandi, Nadirin hələ məsusun indində özünə gəlməsi, bir neçə əsas heyətində oyuncuları olmaması. Əlbəttə, hardasa bizə bir vəzə, yenə dediyim, sıxıntı əmələ gətirirdi.
Buna bakmıyor, şükürler olsun ki bugünkü de biz 3 halımızı götürebildik. Rəqib haqda onu deyabilirim ki, mən isə bilirəm ki, bu komanda özünü tanımış bir komandadır. Və öz dəstək xətti var. Və bu komanda oynama o qədər də asan deyil. Regionumuzun daha bir komandası çempionatda çətin günlərini yaşayır. Turan və Rəvanı qəbul edirdi. Hansı ki Turana bu oyunda qələbə, hava və su kimi lazım idi. Tozlar da qarşı qolun məqsədə çatdılar. Turan komandası bu iki çempionatı ilə iki tərəfə layiq deyil. Yəqin ki onların da öz aralarında nəsə bir balaca məşqçi problemi biraz oldu. Əsas onlarda problem bəli, maddi problemdir. Bəli, maddi problem onlarda zəifdir. Bu Turanın uduzmağı çox Turan öz şansını öz əlindən verdi. Belə çıxır ki, şansı öz əlindən veribdir ki. Rəvan komandasına o qədər də elə bir xal lazım deyildi. Amma Rəvan öz istədiyinə nail oldu, uddu. Turan uddu, layiq oldu qələbəsinə. Burada bir qalı, bir də Sumqayıt komandasıdır. Mən səhv eləməmsə axırda gedən. Bir də Simurqdur da. Turan, Sumqayıt, Simurq komandaları. Bunlardan mən səhv eləməmsə biri oynayır, biri düşür. Bəli. Mən bildiyim biri birinci dəstəklə oynayır, biri playoff oyunlarından qalır, digər komanda isə bir başa düşür. Mən nə deyim, bu Turan komandasıdır. Sumqayıt komandası təzədir, indi onu bu qədər belə nətər deyim, təhqir eləmək də olmaz, o bu il yaranıbdı. Turan komandası bu il məşqçi tamaşaçılarını sevindirmədi. Ona gələcəkdə uğurlar komandalara qələbələr arzulayıram ki, bizə çempionatda qalsınlar. Tamaşaçıları sevindirsən, genelde yaxşı. Hər halda Tovuzun Premier Liqadan yəni düşüşü aşağı yuvarlanması bu zonanın ölkə futboluna təsir edə bilər. Bəli, təsir edə bilər. Bu zonada da yaxşı futbolçular çıxır. Bəli, müxtəlif yaş qruplarının ibarət milli komandalar da oynayırlar. Bəli, bu yüzden yəni Turanın çempionatda qalması hər halda vacibdir. Və ikinci altılığın daha bir oyunundan görüntülər var. Sumqayıt Simurq görüşündən. Bu görüşdə Sumqayıt klubu evdə çıxış etməsinə rəğmən Simurqa məğlub oldu. Oyunda hesabı Daniel Genov açdı 4-cü dəqiqədə. Zaqatalılar fərqləndilər. Və bundan sonra 52-ci dəqiqədə, ikincisi də Anatoli Doroş Zaqatala klubunun ikinci qolunu vurdu. Qalan vaxtda Yasin Abbasov yalnız hesab arasındakı fərqi azalda bildi. Və bu məğlubiyyət və Turanın qələbəsi turnir cədvəlində Turanın Sumqayıtı keçməsi ilə nəticələndi və Sumqayıt artıq son pillədədir və rəqibindən 3 xal geri qalır. Siz hansı komandanın yəni şansını necə görürsünüz? Sizcə Premier Liqada Sumqayıt yoxsa Turan qala biləcək? Yəni son pillənin sahibi kimi Simurqdur hələ ki. Mən belə başa düşürəm ki, bu çempionatda tərk eləsə Sumqayıt tərk eləyəcək. Mən öz fikrimi deyirəm. Turan birinci dəstəklə oynasa yenə almalıdır, qalib gələcək, yenə Premier Liqada yani qalacaq. Premier Liqa klublarının səviyyəsi nə qədər outsider olsa belə, bəli, birinci divizyon klublarının üstündür. Bəli, bəli, onların güclərinlə, belə deyək, güclər dəstəsindən birinci dəstənin fərqi çoxdur. Mən öz fikrimi deyirəm, Sumqayıt güclər dəstəsini tərk edəcək. Sumqayıt klubunun kapitanı Samir Abbasov, yəni bu yaxınlarda Gəncə məğlubiyyətindən sonra dəqiq desək, belə bir açıqlama verilmişdi mətbuata ki, bizim komandada müxtəlif yaş qruplarından ibarət yığma komandalara çıxış edən futbolçular var, amma bu oyunla onlar milli komandaya layiq olmadıqlarını ortaya qoyurlar, yəni zəif çıxış edirlər və komandamız buna görə də uduzur. Siz bu necə qiymətləndirsiniz? Yəni Sumqayıt klubunda gənclərdə, digər 17 yaşlarda, 19 yaşlarda çıxış edən futbolçular var, yəni əgər bizim sabahımızın gələcəyimiz olan futbolçular belə zəif çıxış edirsə, demək biz gələcəkdə onların nəticə gözləyə bilərik ya gözləyə bilmərik? Azad müəllim, Sumqayıt komandası çox gəncdir. Onlar pis təsir bağışlamadı çempionatda. İndi baxmayaraq ki, çempionatın axırında gedirlər. Bunlar cavan, hamısı cavan uşaqlardır, belə deyək. Onların gələcəyi də pis deyil. Keçən dəfə siz məni dəvət edəndə də bu söhbət açılmışdı dedik. Sumqayıt komandası gənclərdən ibarətdir. Cavan uşaqlardır. Mən inanıram ki, onlar birinci dəstəyə düşməklə də qayıtmaqlar bilir. Çünki onların gücü Premier Liqaya layiq gücdür. Onların oyunları. Hərçənd ki, indi bu il təzə birinci dəfədir Premier Liqada güclər dəstəsində oynadılar. Təcrübə də sözü deyir. Bəli, təcrübədir.
Anladım ki onların təcrübələri yavaş yavaş artır. Mən inanırım ki onlar bir də komanda qaydada qayıtmalıdır. Və biz artıq ikinci altılığa keçid alırıq. İkinci altılıqdan ilk oyundan görüntülərimiz Neftçi Xəzər maçınandı. Böyük oyun adlandırılır bu görüş və bu görüşdə də hesab heçcə nəticələndi. Həmin oyunun qollarını izləyək. Oyunda hesabı Ruslan Abuşov 26-cı dəqiqədə Neftçidən açdı və artıq gözlənilirdi ki, Neftçi qələbə qazanacaq. Flavinio da epizodların birində fərqlənə bilməmişdi penaltidən. Lakin 55-ci dəqiqədə Rahat Əmirquliyev hesabı bərabərləşdirdi və Neftçi, yəni verilişin əvvəlində siz dediyiniz kimi, hər halda yəni, əvvəldən bəlkə də bu oyunda qələbə ilə çempionu uğrunda 50% 60 addım atmış olardı. Amma indi Neftçinin daha gərgin oyunları gözləyir çempionatda. Neftçi Lənkəran oyununda o bir xalı, iki xalı itirməyi çox Neftçiyə çox təsir edəydi. İndi çətin oyuna gözləyir Neftçi komandasını Qarabağla. Qarabağ, mən biləni, üç komanda artıq namizəddir çempion olmağa. Neftçidir, Interdir, bir də Qarabağdır. Lənkəranı görmürəm. Amma Neftçi ilə Lənkəranın oyunu çox gözəl oyun oldu. Amma xal itirməyi Neftçiyə bir balaca çox geri saldı. İndi Qarabağlı oyun Neftçi üçün çox çətin olacaq. Bu çətin bir oyundur. Herhalde öz komandamızdır, Azərbaycan komandalarıdır. Hər ikisine de uğurlar hazırlayıram. Çempionatın yani təslimat mərhələsində Bakıda Neftçi Xəzər Lənkəran üzərində 5-0 hesablı qələbə qazanmışdı. Hər halda bu oyunun nəticəsinin də, yəni Xəzər futbolçularının Neftçiyə qarşı köklənməsində müəyyən təsiri var idi ki, futbolçular özlərini yəni təsdiqləmək istəyirlər və mətbuatda da müəyyən söz-söhbətlər yaranmışdı ki, əgər Xəzər Lənkəran bu dəfə Neftçidən xal ala bilməsə, komandada futbolçuları böyük, yəni para cərimələri gözləyəcəkdir. Azad müəllim, əgər Neftçi komandası ilə Lənkəranın oyununa mən özüm efir vasitəsilə izləyirdim. Neftçi komandası 1-0 qalib gəlirdi, vurmuşdu topu. O 11 metri zərbəni vurmayandan sonra vura bilmədi. Oyun, əgər qol olsaydı, 2-0 olsa, oyun tamam başqa zor. Lənkəran yenə üzü qara qayda gəldi Lənkərana. Bu 100% idi. O penalın vurmamağı, onların bir top vurub hesabı bərabərləşdirdi, oyunu tamam dəyişdirdi. Əgər 2-0 Neftçi komandası ikinci topu vursaydı 11 metrəni, oyun tamam başqa cür olardı. Tamam başqa cür idi. Və daha bir oyuna keçid alırıq. Söhbət Bakı Qarabağ oyundan gedir. Bakı komandası Qarabağa çempionatda müqavimət göstərə bilmir və bundan əvvəlki oyunda da məğlub olmuşdular. Yenə məğlubiyyətlə üzləşdilər. Vaqif Cavadov və ondan əvvəl Maksim Medvedev 2 gol vurmuşdu. Hərəyə 1 gol vurmuşdular və Qarabağ önə keçmişdi 2-0 hesabı ilə. Bu oyunda da Rəhman Hacıyev Bakının gənc futbolçusu hesab arasındakı fərqi azalda bildi. Yəni, təsəlliyə gücü çatdı Bakının. Və Bakının oyununda qeyri-stabillik davam edir. Komanda bir turudursa, digər turda ya məğlubiyyətə uğrayır, ya heç oynayır. Sizcə Bakının problemləri nədir? Bakı komandası pis komanda deyil. Belə mən öz fikrimi deyirəm. Ona görə ki, Bakı istədiyi vaxtı udada bilir, istədiyi vaxtı ucuza da bilir. Bu belə bir komandadır. O vaxtı Sovetlər devrində Kairat Almata vardı. Qazaxıstanın komandı Kairat Almata. İstədiyi vaxtı gedib vudurdu, istədiyi vaxtı özündə uduzurdu. Bakı futbol komandası, mən Kairat komandasından onu elə bir görürəm mən. Mən Sovetlər devrindən danışıram, o Kairat komandı. Bakı komandası pis oynamadı Qarabağın, onu efirlə yenə izləyirdim mən. Qarabağ, hərçən ki, indi adınməz, Qarabağdır. Bakında yaxşı şanslar oldu. Bu futboldur. Deyir, biri udar. Qarabağ futbolçuları mühüm qələbə qazandılar. Mühüm qələbə bunları çempionluğa bir addım da yaxınlaşdırdı. Bakı futbol komandası etibarlı komandadır. Məsələn, Avroliqaya düşdə onun oyununa, məsələn, mən hərçə inanıram ki, ümid var. Ümid var ki, məsələn, udmağına bunun. Bakı komandası pis komanda deyil. Yəni, bəlkə də özlərinin aralarında indi onların, biz də onu bilə bilmərik. Bəlkə indi bunların öz məşqsidir, nə bilim, deyək, bunların
öz aralarında nəsə var ki bunlar. Yaxşı başlayırlar, biliyorsan gəlib 6-da, 7-də dayanırlar bana belə. Bakı futbol qanunu. Son oyun, çempionatın son oyunu Qəbələ Inter görüşü. Bu görüşdə də Qəbələ klubu vacib qələbə qazandı. 2-1 hesabı ilə Inter'i məğlubiyyətə uğratdı. 60-cı dəqiqədə Yannick Kamanan oyunda hesabı açdı. 76-cı dəqiqədə Nizami Hacıyev Inter'dən hesabı bərabərləşdirdi və artıq hamı düşünməyə başlayırdı ki, oyun bu hesabla nəticələnəcək. Amma 83-cü dəqiqədə Deon Barton başqa cür fikirləşirmiş və bu futbolçu da hesabı qələbənin xeyrinə dəyişdi və Qəbələ vacib olan halları qazandırdı. Bəli, Qəbələ çempionatda dedi ki, artıq müşahidə uğrunda mübarizə aparan mən də varam. Qəbələ komandasının bu qələbəsi belə deyək gözlənilməz oldu. Mən bir neçə futbolçular, futbol sevərlər və oturub söhbət edirdi. Mən də bilirdim ki, Inter hardasa ondan xal götürməli idi. Inter özü pis komanda deyil. O ki, Inter üzərində qələbə çaldı. Ümumiyyətcə Qəbələ çox gözəl klubdur. Mən belə başa düşürəm ki, bu gələcəkdə elə bunlar çempionluq oynayacaq Qəbələ komandası. Bunların ki bu oyunu belə Gəncədə onlar Gəncədən də xal götürsə gör nə qədər irəli gedə bilərdilər. Qəbələ futbol komandası mən inanıram ki gələcəkdə gələn illərdə Allah qoysa çempionluq oynayacaq. Əgər belə bir davam eləsə yəqin ki olmalıdır. Sabahlara Ölkə Kubokun 4-də 1 final mərhələsində cavab oyunları keçiriləcəkdir. Hansı oyunlar baş tutacaq, həmin oyunları nəzərinizə çatdırım. Azal Bakını, Qarabağ Qəbələni, Xəzərlə İnkaran İnteri, Neftçi isə Kəpəzi qəbul edəcək. Təbii ki, bizləri ilk maraqlandıran oyun Neftçi Kəpəz görüşüdür ki, bu oyunda saat 16:00-da start götürəcəkdir. Bu oyunla bağlı artıq komandamız bugün günorta saatlarında Bakıya yola düşüb və biz indi Kəpəzin kapitanı Azər Məmmədov, həm də Neftçi klubunun baş məhsisi Böyüğa Hacıyevlə telefon əlaqəsi yaradacaq. Əgər Böyüğa müəllimlə əlaqə hazırdırsa, biz qəbul edək. Yox, hələ hazır deyil. Vüqar müəllim, prodüserlərimiz əlaqə saxlayana kimi bu cüddə, yəni sabahki oyunda nə görürsünüz, fikirlərinizi eşidək. Neftçi komandası 2-1 hesabı ilə Kəpəz uddu getdi. Gəncədə ilk oyunda. Bəli, uddu getdi birinci oyunda. Çox çətin oyundu. Kəpəz komandasını çox çətin oyun gözləyir. Mən bu oyunda ancaq onu deyə bilərəm ki, Kəpəz komandasına uğurlar. Çox çətin olacaq. Nadir məsələdir ki, Neftçi komandası çox-çox güclü komandadır bizim komandamızdan, Kəpəzdən. Ancaq bu oyunda mən uğurlar arzulayıram öz komandamıza. Və artıq demək olar mı ki, cütün taliyə həll olub? Və artıq, üzr istəyirəm, Böyüğa müəllim telefon xəttindədir. Böyüğa müəllim, axşamınız xeyir. Axşamınız xeyir olsun. Necəsiz? Sağ olun, Azər müəllim. Çox sağ olun, minnətdarım. Sabah sizi Kəpəzlə oyun gözləyir. Bu oyunla bağlı fikirlərinizi öyrənmək istəyirik, Böyüğa müəllim. Əvvələ əlimə düşən fürsətdən istifadə edərək bütün Gəncənin futboluna çirkən salamlayıram. Hamısına uğurlar arzulayıram. Bu oyunları Gəncə futbolundan söhbət gedirsə, bu hamımızın gurur yerimizdir. Bu oyunları biz fəxrlə deyə bilərik ki, Gəncə futbolu Azərbaycanda öz dərs xətti ilə seçilən komandalardan biridir. Baxma ki, bu oyunları komanda o qədər yaxşı vəziyyətdə olmasa da, ancaq Gəncə həmişə Gəncə. Yəni, mən nə vaxt Gəncə ilə oyuna hazırlaşıram, ehtiyat edirəm. Çünki Gəncə hər dəqiqə, hər bir məşqçiyə, hər bir komandaya sürpriz gətirə bilər. Ona görə də sabahçı oyuna çox ciddi hazırlaşırıq. Çox ciddi hazırlaşırıq. Yəni, sabahçı oyundan bir balada da sizə deyim ki, hissinirik, hissinirik. Ona görə də bu oyunları Kəpəz komandası ilə oynamaq hər bir komanda üçün baş ağrısıdır. Baş ağrısıdır. Sabahçı oyundan biz bir balada başqa heyətlə tutarıq. Yəni ki, zədəlimiz və bundan başqa cəzalımız çoxdur. Sizə nəzər diqqətlə çatdım ki, bizdən bilə əsas heyətdən 5 nəfər oynan var. Ancaq bunların hamısını cəhz qərar edəcəkdir. Bu günlərdə bilirsiniz ki, nəfsə layiqli cəhz heyət yetişməkdədir. Biz də çalışırıq ki, onları maksimum istifadə edək. Ona görə də azaltmadım. Cəhz komandı çərçi Kəpəzə qarşı oyun, yenə deyirəm, belə də asan oyun deyil və bu oyunu çox ciddi qəbul edir. Və çalışırıq ki, kubokun
yarın finalını attım dediler. Şöyle Allah Teala bize kismet versin. Bunu sabah sağ sadece hayata çizdi. O çıkardı cephet komandasına uğurlar arasın. Ve inanırım ki cephet komandası her iller olduğu için yine de Azerbaycan futbolunda öz sözünü diye. Böyüməm, yəni fikirləşmirsiniz ki, Gəncədə 2-1 hesabı ilə ilk oyunda qələbə qazanmışdınız və bütün taleyinə hələ aydınlıq gəlməyib. Yadınızdan çıxmasın. Bu cütçüyə aydınlıq sabahki oyundan sonra gələcək. Çox sağ olun, minnətdarıq Böyüməm sizin fikirlərinizə və sabahki oyunda Neftçiyə uğurlar arzuluyoruq. Və Böyüməm, biz söhbətimizi davam etdiririk. Böyüğa müəllim hər halda yəni Gəncə futboluna olan hörmətlə irəli gələn fikirlər ortaya qoydu. Qeyd elədi ki, Gəncə futbolu həmişə öz sözünü deyən burada yəni komanda olub, klub olub. Amma hər halda yəni Neftçinin ilk oyunda aldığı qələbə kəpəz önündə onsuz da yəni bu açıqlananda, yəni püş atılanda kəpəz Neftçi cütündə Bakılılar favorit idilər. Və ilk oyunda Neftçinin 3 futbolçusu çıxış eləmirdi. Rahil Məlikov, Flavinho və Rəşad Abdullayev iştirak eləmirdi. Bu kəpəz üçün fürsət idi, amma Fuad İsmailov bunu dəyərləndirmədi və əsas heyətin birdən-birə 4 futbolçusunu ehtiyatda saxladı. Hansı ki kəpəz, yəni Flavinho və Rəşadın yoxluğunda Neftçi həmişə zəif təsir bağışlayır və yəni bundan istifadə etmək olardı və bu günlərdə Böyük müəllim açıqlayır ki, bizim indi 5 əsas heyətin futbolçusu yoxdur. Onları gənclər əvəzləyəcək. Yəni biz görürük İngiltərədə, Fransada, İtaliyada bir də görsən ikinci divizyon komandaları kubokda gəlib final oynayırlar, Avroliqaya vəsiqə qazanırlar. Yəni Kəpəz üçün də bu bir fürsət idi. Kəpəz bu fürsətdən məncə istifadə edə bilmədi və yaxud istifadə etmək istəmədi. Sən Azad müəllim deyirəm, mən bayaq dedim ki, Kəpəz komanda uğurlar arzulayıram. Mən inanıram ki, Kəpəz var gücünlə oynasa Bu futbolu bilmək, Rusun bir sözü var, deyir, Polyarovna, Miyaç Kuroglu, belə bir sözü var. Meydan düz, top yumruq. Bəli, bəli. Ancaq oynamaq lazımdır. Ancaq meydansa da 90 dəqiqə oynamaq lazımdır. Hər şey ola bilər. Futbolda hər şey olur. Son saniyə, vaxt qutarmayınca, mən o şot 1-0 dursa da komanda, vaxt qutarmayınca mən inanmıram. Final fitinə kimi oynamaq lazımdır, mübarizə aparmaq lazımdır. Mən ancaq yenə deyirəm, uğurlar arzulayıram komandamıza. Hər iki komanda uğurlar, qələbələr. Mən belə uçsaqla yaxşı olardı, öz fikrimi deyiləm mən. Və indi biz Kəpəz tərəfindən fikirləri öyrənmək üçün prodüserlərimiz Azər Məmmədovla əlaqə saxlayırlar. Azər, axşamın xeyir. Axşamınız xeyir olsun, Azər müəllim. Azər müəllim, biz bir qədər öncə Böyüğa Hacıyevlə telefon əlaqəsi yaratdıq və onun da fikrini öyrəndik, Neftçi tərəfin fikriyle tanış olduq. Bir kapitan kimi sabahki oyunla bağlı sənin fikirlərini öyrənək. Əlbəttə ki, indi bilirsiniz, Neftçi bizim Azad müəllim çempionatımızın lideridir, yəni birinci yerdə gedir. Həm onların iki həm kubok almaq istəyirlər, həm çempionluğa oynayırlar, yəni iki cəbhədə vuruşurlar. Bizim üçün çətin olacaq Neftçi ilə oynamaq. Əsasən ki, bilirsiniz, iki oyundan ibarətdir bu 4-də 1 finalımız. Birinci oyun evdə 2-1 uduzduq. Yəni, çətin oyun olacaq, ancaq yenə ona baxmayaraq biz sabahlar bura məğlubiyyət üçün gəlməmişik. Bakıda, yəni ki, Neftçi düz lider olsa da biz çıxacaq, onlarla yəni, oynayacaq, çalışacaq, qalib gəlir. Ancaq çətin olacaq, belə götürsək çətindir. Azər, biz, yəni Böyüğə müəllim bir qədər öncə açıqladı, komandanın 5 əsas üzvü oynamır. İlk oyunda da 3 futbolçusu oynamırdı və bu kəpəz üçün üstünlük olmadı. Bu dəfə necə düşünməliyik? Azad müəllim, bilirsiniz, Neftçidə elə bir yəni sastav komplikləşdir fikrin orada hər bir yerdə 2 oyuncu var, orada yəni rəqabət var. Onlarda 5 nəfər oynamırsa da 5 nəfər demək onu əvəz edici futbolçuları var. Ancaq gəlin biz kəpəzi götürək, kəpəzdə məsəl üçün heyətdən 3 nəfər oynamasa, 3-4 nəfər məsəl üçün deyirəm, onu heç əvəz edici oyuncu, yəni onun kimi əvəz edici mümkün deyil ki, olsun. Ancaq Neftçi də bilirsiniz ki, yəni yenə deyirəm, rəqabət var, onlarda futbolçu seçimi çoxdur. Yəni onlarda mən elə fikirləşirəm, o 5 nəfər oynamamağı, o demək deyil ki, Neftçi yəni zəif salaqların heyətdən çıxacaq. Çox sağ olun Azər fikirlərinə görə və sabahları Neftçiyə qarşı oyunda sizə uğurlar arzuluyuruq. Və digər cütlüklərə keçid alırıq. Neftçi-Kəpəz görüşündən başqa çempionatda daha maraqlı oyunlar
var. Hansı ki mübarizə onlarda son ana kimi davam edəcək. Elə götürək Xəzər Lənkəran Inter görüşündə ilk oyunda Inter 3 hesabı ilə qələbə qazanmışdı və bu üstünlüyü yəqin ki Lənkəranda da davam etdirməyə çalışacaq Kakaber Tsxadadzenin yetirmələri və kubokda mərhələ adlamaq istəyəcəklər. Lənkəran elə birinci oyunu Bakıda Inter uduzandan sonra məşqçi dəyişdi. Mən İçəri Steyfəyə göndərdi və sizin köhnə komanda yollaşınız, dostunuz Yunis Seynov. Bəli, Yunis Seynov komanda ona işlərində uğurlar, qələbələr arzulayıram. Komandası həmişə lider olsun. Lənkəran 3-2 Inter komandası ona qalib gələndə olsa komanda Lənkərana. Bu Lənkəran üçün çox asad oyun olmayacaq bu Lənkəranda. Çox çətin oyun olacaq. Inter də öz gücünü bilən, səviyyəsini bilən komandadır. Mən bilirəm ki, bu Lənkəran üçün çox çətin olacaq bu oyun. Mən bir də ki, mən öz fikrimi deyirəm, mən finalda Neftçi komandasından Inter'i görürəm. Bunu, bu mənim öz fikirlərimdir. Nə uğurlar hazırlayaq Lənkərana da Inter'ə də. Mən bəs çətin oyun olacaq. Kimsə də uğurlar da təzə götürüb təbrik edir onun komandasını. Və ilk oyunda 2-2 hesablı nəticə qeydə almışdı qələbə Qarabağ görüşündə və komandalar artıq bu dəfə Qarabağın meydançasında oynayırlar, uzanlıda oynayırlar. Yəni bu cütdə də çox şey baş verə bilər. Bəli. Bu da çox çətin oyun olacaq. Qəbələdə top vuran komandadır, Qarabağda top vuran komandadır. Sabah Allah qoysa bunların hamısı bilinəcək kimlər, nətəri, necə oynanıldı. Günə Qarabağ, mən öz fikrimizə qalib gəlməlidir. Mərhələ keçməlidir. Bəli, heç və də, bu oyunda yəni heç isə də Qarabağa sərf edir. Bir şərtli, yəni ki, ya 0-0 olsun, ya 1-1 olsun. Bəli, qani eləyir, bəli. Elə mən bu üstünlüyü Qarabağda görürəm. İndi Qəbələ Tofran komandadır. İkisinə də uğurlar hazırlayıram komandanın. Və sonuncu cüt Azal Bakı oyunu ilk oyunda Bakı komandası 3-1 hesabı ilə qələbə qazanmışdı və Azal Kəpəz ilə görüşdə əsas 3 futbolçusunu qorudu. Mənsur Limani, Benavi və Elşən Məmmədov Kəpəzə qarşı forma geymədi. Yəqin ki, Rafiq Mirzəyev də bunu düşünürdü. Bakı ilə görüşü düşünürdü kubok oyununda. Yəni əsas heyət oyunçularına istirahət vermişdi. Amma Bakıya düzdür, Bakı çempionatının stabil komandası deyil. Amma Bakıya 2 top vurmaq Azal üçün də çox çətin ola bilər. Mən uğurlar hazıram Bakı komandasına. Azal komandasının eşitdiyimə görə bir neçə oyuncular çıxıb komandadan çıxıb gediblər, nəsə tərk ediblər komandan. Azal komandasına, Bakı komandasının gücü bir deyil, mənim öz fikrimdir. Yenə hər ikisinə uğurlar hazırlayıram, təzə Bakı qalib gəlməlidir. Bu mənim öz fikrimdir. Bakı komandası qalib olmalıdır. Çox sağ olun fikirlərinizə görə və biz 1-ci divizyonda verilişimizin əvvəlində xatırladıq 22-ci turun görüşləri keçirilmişdi. İndi turda hansı oyunlar baş tutub nəticələri izləyək, nəticələrlə tanış olaq. Birinci dəstədə mi bu? MKT Araz Lokomotiv 1-1, Bakılı Tərəqqi 1-0, Qarabağ Löşbatan Moik 1-0, Kərvan Şahdağ 2-2, Neftçalan Muğan 2-0, Enerjet Göyəzən 2-1. Tərəqqi çempionatda bizi üzməkdə davam edir və bu dəfə Tofiq Əliyevin yetirmələri səfərdə Bakılıya minimal hesabla məğlub oldular. Mən efir vasitəsilə o mən məşqçimi, Tofiq müəllimi bu işlərində uğurlara hazırlayıram, qələbələrə hazırlayıram. Komandamız zəif iştirak edir çempionatda. İndi bu belə deyək ki, bu birinci dəfədir, hələ birinci ildir ki, birinci dəstə yaranıbdır Tərəqqi komandası. İndi belə başa düşmək olar ki, məsəl üçün komandamız zəif olmağına baxmayaraq bunu gələn ildə var. Allah qoysa sağlıq olsun. Tofiq Əliyevin özü gözəl mütəxəssisdir, gözəl məşqçidir. Mən Tofiq müəllimə işlərində uğurlar arzulayıram. Baxmayaraq ki, komandamız zəif, çempionatda zəif çıxış edir. Bu hamısı bilirsən nədən asıldı? Biraz maddi, finansı bir deyək belə biraz zəifdir. İndi Allah qoysa gələcək hamısı düzələr. Tofiq Əliyevin özü çox ağıllı məşqçidir.
Yəqin ki, mən Tofiq müəllimin işlərinə inanıram, iş təcrübəsinə çox inanıram. Onun futbol kariyası çox böyükdür, çox güclüdür. Uğurlar Tofiq müəllimə, uğurlar arzulayıram. Ümumiyyətlə, birinci, yəni verilişimizdə əməldə gedirəlik, birinci dəstədə komandaların səviyyəsi ilə Premier Liqada çıxış edən komandaların səviyyəsi demək olar ki, eyni deyil və böyük uçurum var arada. Təbii ki, birinci dəstədə Gəncə klubunun çıxış eləməsi müsbət məqamda addımdır və hər verilişimizə biz bunu qeyd edirik ki, Gəncənin gənc futbolçuları bu komandada çıxış edirlər, addımlayırlar, irəli gedirlər. Amma nədənsə heç gənclərimiz də son vaxtlar yəni ümidləri doğrultmurlar. Sanki belə bir fikir formalaşmaq üzrədir ki, yəni 3 il, 4 il sonra Gəncədə yəni önə çəkiləsi gənc futbolçu olmayacaq. Yox, Azad müəllim, belədir. Da, bu gənclər nəyə görə biraz geridə qalır bizim gənclər? Biraz meydan salarımız da barbat halındadır. O qədər imkan da yoxdur, şərait də yarada bilmirlər. 3 gün bundan qabaq bir adını çəkmirəm bir futbolçu ilə görüşdüm. Cavan futbolistimizdir. Biraz narazılığını bildirdi. Məsələn, çünki imkan yoxdur, şərait yoxdur. Əsas məsələ idmançının şəraiti yaxşı olduysa da. Bazası olandan bəli, sonra. Bəli, olandan sonra hər şey. Mən inanıram ki, gələcəkdə Allah qoysa şəhərimizdə də abadlaşma gedir. Sağlıq olsun, stadionlarımız dolacaq, düzələcək də, hamısı yaxşı olmalıdır. Bəli, ona görə bizim cavanlarımız balaca ləngidə geridə qalırlar. Şərait çox pisdir, yaxşı deyil. Şərait olmalıdır ki, bizim futbolçularımız, cavanlarımız inkişaf eləsin. Sport internat deyirlər o vaxtı. İdman uşaq idman məktəbi yaratmaq lazımdır. Bu lazımdır. Evet. Sağlıq olsun. Gələcəkdə düzələr Allah qoysa. Sağlıq. Mən və inanıram. Birinci divizyonda turnir cədvəlini izləyək. Turnir cədvəlinə Qaradağ Lökbatan komandası 18 oyundan sonra 50 xalla liderliyi edir. Karvan 19 oyun keçirib çempionatda 40 xalı var. Neftçala bu klubu təqib edən klubların arasındadır. Və müəyyən çempionatın müəyyən turlarından öncə Neftçala ilə Karvan arasında 9 xallıq fərq var idi. Artıq bu fərq əriyib. Xüsusən də Zakir Hüseynovun Yunus Hüseynovun yanına yollanmasından sonra, yəni köməkçisidir Zakir müəllim və Karvan müəyyən müddətdir ki, başsız qalıb, amma son vaxtda belə söhbətlər gəlir ki, Kənan Kərimov yevlaqlı futbolçu komandanın başına keçə bilər. Əgər belə olsa biz Kənan Kərimə də uğurlar arzulayırıq və inanırıq ki, o komandanı Premier Liqaya çıxaracaq və sabahları yəni 1-ci divizyonda növbəti turun oyunları keçiriləcəkdir. Bu fevral ayının əvvəlində, yəni yəqin xatırlayırsınız, havaların kəskin soyuması ilə əlaqədar olaraq həm Premier Liqada, həm də 1-ci divizyonda müəyyən oyunlar, müəyyən tur təxirə salındı. 1-ci divizyonda isə 16-cı turun oyunları təxirə salındı və sabahları bu tur çərçivəsində, yəni təxirə salınan oyunlar başlayacaq. Şahdağın qonaq olacaq Tərəqqi komandası. Tərəqqi çempionatda turnir cədvəlini izlədiniz. 9-cu pillədədir. Komandanın 21 xalı var. Şəmkir 8-ci pillədədir. Regionumuzun komandası. Digər bir komandası. Və Gözən 14-cü sonuncu pillədədir. Qazağın Gözən klubu bir vaxtlar. Yəni çempionatda Premier Liqada da çox nüfuzlu, belə deyək, ortabaq klublardan biri idi və istənilən komandaya başa yarada bilərdi. Amma indi komanda çox çətin günlərini yaşayır və outsiderdə 6 xalı var cəmi. Bir qələbəsi, 3 heçəsi var. Və biz Arzu Mirzəyevin, yəni ötən həftə, daha doğrusu bu həftə 50 illik yubileyi tamam oldu və onunla bağlı turnir keçirirdilər, futbol turnirini keçirirdilər. İndi həmin turnirdə hazırlanmış sureti sizlərə təqdim edirik. Açıq birincilikdə 2001-2002-ci il təvəllüdlü Yeniyetmələr Qüvvəsini sınayıb. Martın 16-sında start götürən yarışda 8 komanda çıxış edib. Yarışa Team 1, Team 2, Team 3, həmçinin bu filialın gənclik və ümid komandaları, eyni zamanda fiziki hazırlıq idman klubunun Çınar, Dinamo və Lokomotiv idman cəmiyyətinin eyni adlı kollektivləri qatılıb. İştirakçılar 2 yarım qrupda mübarizə aparıblar. Nəticələrə əsasən hər 2 yarım qrupda 1-ci, 2-ci yerləri tutan komandalar final mərhələsində çarpaz üsulla bir-biri ilə görüşüb. Özüm cavan vaxtı belə futbolda başlamışam. Rəhmətli Abram Bekhan başçılıq altı ilə, sonra İbrahim Bavrov məşqçim olubdur. Mənə həmin istəri keçirəm, cavanlıq, uşaqlıq istərimi. Yəni, gələcəkdə yenə indi cavan uşaqlar yetirmək bizim borcumuzu, özümüz futbolçu olmuşuq. Sənətimiz budur. Üçüncü yer uğrunda oyunda Lokomotivlə ümid qarşılaşıb. Təhsil idmançıları rəqibini 4-3 hesabı ilə yenərək bürünc medallara sahib çıxıb. Həlləci maçda isə Team 1 və gənclik komandaları üz-üzə gəlib. Qarşılaşmadan sonuncular 3-1 hesablı qələbə ilə ayrılıblar.
Yarışın sonunda turnirin təltif etmə mərasimi düzenlənib. Təhsil Respublika İdman Mərkəzinin Gəncə filialının direktoru Xəyal Hacıyev Arzu Mirzəyevi yubiley münasibətiylə təbrik edərək ona gələcək işlərində uğurlar arzulayıb. Bağlanışda qaliblərə xatirə hədiyyələri, fəxri fərman və medallar təqdim olunub. Həmçinin yubiley turnirində fərdi şəkildə fərqlənən oyuncular da mükafatlandırılıb. Ən yaxşı hücumçu nominasiyasında Team 1-in üzvü Kamil Əliyev. Ən yaxşı yarım müdafiəçi kimi Ümidin oyuncusu Hikmət Verdiyev seçilib. Ən yaxşı müdafiəçi adına Gənclik futbolçusu Mahal Quliyev, ən yaxşı qapçı adına isə Lokomotivin çərçivə qoruyucusu Cavad Mədədov layiq görülür. Yenidən Premier Liqaya qayıdırıq və Premier Liqada 26-cı turun oyunları keçiriləcək bu həftə sonu. Aprelin 1-də yalnız Kəpəzin oyunu bazar ertəsi baş tutacaq. İndi afişanı izləyək, görək hansı turda oyunlar baş tutacaq, kimlər kiminlə qarşılaşacaq. Beləliklə, 1 apreldə baş tutacaq oyunlarda Sumqayıt Turanı, Simurq Azalı, Qarabağ Neftçini, Xəzər-Lənkəran Interi, Bakı Qərəni qəbul edəcək və ayın 2-sində, aprelin 2-sində Kəpəz Rəvanla üz-üzə gələcək. Kəpəz çempionatda uğurlu çıxışını yəni sürdürmək istəyirsə də, azaq işlərə azal məlubiyyətini unutturmaq istəyirsə də, bu oyunda hökmən qələbə qazanmalıdır. Həm də indi turnir cədvəlinə nəzər salacaq və turnir cədvəlində Kəpəzin mövqeyi ilə tanış olacaq ki, bu oyun Kəpəz üçün nə deməkdir? Yəni komandaya çox vacibdir bu oyun. İndi turnir cədvəlinə ekrana gəlir. Neftçi ilk altılıqda turnir cədvəlinə, ümumiyyətlə turnir cədvəlinə çempionatda başçılıq edir. Qarabağ 2-ci, Inter 3-cü, Xəzər-Lənkəran 4-cü, Qəbələ 5-ci və ilk altılığı Bakı qapıyır. Azal 7-cidir, Rəvan 8-ci, Kəpəz 9-cu, Simurq 10-cu, Turan 11-ci, Sumqayıt 12-ci pillərdir və Kəpəz əgər Azalla oyunda qalib gəlsəydi, turnir cədvəlində həm xal ehtiyatını artıra bilərdi, həm də yəni bir pillə önə keçə bilərdi. Amma bu baş vermədi və Rəvanın Tovuzdakı məğlubiyyəti Rəvana da təsir edir. Rəvan 7-ci pilləni əldən verdi. Kəpəz Rəvanla görüşdə qələbə qazansa mövqeyini tərk etməyəcək. Amma bir şərtlə ki, yəni Simurq evdə əgər qələbə qazansa, oyunda qələbə qazansa, onda Kəpəz üçün çox çətin olacaqdır. Yəni Kəpəzin mövqeyi də əldən gedə bilər. Simurq da Azalla qarşılaşır. Ümumiyyətlə, yəni qarşıdakı turu necə qiymətləndirirsiniz? Başlayaq Kəpəz oyununa, yəni Kəpəz Rəvanı məğlub edə bilərmi? Kəpəz komandası aydın məsələdir ki, udmalıyıq. Bizə qızıl kimi işğal lazımdır. Bəyək dediyiniz kimi, Simurq komandası qalib gəlsə, bizim üçün çox çətin vəziyyət yarana bilər. Mən Rəvanı, Kəpəzlə Rəvanda Kəpəzin qələbəsini tamaşaçılar, futbol sevərlər, biz səbirsizlə gözləyirik. İlk altılıqda daha bir həlləyici oyun var. Qarabağ Neftçi görüşüdür ki, Qarabağ uzun fasilədən sonra çempionatda 2-ci mövqəyə qalxıb və Qarabağla Neftçinin arasında 5 xallıq fərq var. Yəni Qarabağ bu görüşdən qalib ayrılsa, Neftçini müəyyən mənədə dayandırmaq mümkün olacaq. Bəli, bəli. Əgər Qarabağla Neftçi oyununda Qarabağ 3 xal götürərsə də aydın məsələdir ki, Neftçi komandası çempionluğunu əldən verə bilər. Mən bu oyunlarda Qarabağla Neftçiyə ikisinə də qələbələr uğurlar arzulayıram ki, mən öz fikrimcə bu oyun heç-heçə qutarmalıdır. Futboldur yenə. Qarabağ da ola bilər, Neftçi də. Hər ikisinə uğurlar qələbələr arzulayıram. Və Vüqar müəllim, artıq verilişimizin son dəqiqələridir və biz də sonda sizə həm studiyamıza gəldiyiniz üçün, həm də bugün sizin ad gününüzdür. 48 yaşınız tamam olur. Sağ olun, bəli. Təbrik edirik sizi. Və inanırıq ki, bundan sonra da yəni ölkə futboluna xidmətləriniz keçəcək və yenə də ölkə futboluna xidmət edəcəksiniz. Qısa özünüzün futbol kariyeriniz haqqında yəni fikirlərinizi öyrənmək istəyirik. Yəni futbol sizə nə verib, futbolçu kimi, qapçı kimi nə almışsınız futboldan? Futbol məni öz tamaşaçılarıma sevdirib, tanıtdırıb. Mən futbolu sevirəm. Dünyaya bir də gəlsəydim, bir də qapçı olardım, intəsi yaxşı qapçı olardım. Olub ki, zəhni səhətlərim olubdur. Bu futbolda hər şey olur. Mən minnətdaram, futbolu sevirəm. Mən futbol sevər tamaşaçılarımıza öz minnətdarlığımı bildirirəm ki, futbolçuları yada salırlar.
tanı yolla gedirsən tanıyırlar, hörmətdir bu hamısı. Futbol mənə çox şeylər verib. Mən sizə minnətdarlığımı bildirirəm. Çox sağ olun ki, dəvət elədiniz. Kəbəz komandasına da uğurlar, qələbələr. Yaxşı qapçılar yetişdirsiniz mənim kimi. Gələcəkdə də yaxşı olsunlar. Çox sağ olun Kirəncə görə. Bax belə Kəpəz futbol klubuna ayrılan daha bir verilişin sonuna gəlib çatdıq. Gələn həftə yenidən görüşmək ümidi ilə. Gecəniz xeyirə qalsın.